Qarabağ, Azərbaycan. Всё правильно. Bu sözləri Litvalı sənət adamı, rejissor və aktyor Marius Xrizostomas Tumas hazırladığı Qarabağ Azərbaycanda adlı tamaşası ilə bağlı Qafqaz TV-yə verdiyi özəl müsahibəsində deyib. Qarabağın qədim türk yurdu olduğunu deyən Litvalı sənətçi səhnə əsərində türk mifologiyasından daha çox yararlandığını və Qarabağın türk dünyası üçün önəmindən danışıb. Я видел много чего, я понял только одно. Европа всё ещё не знает тюрка. Mən yaşamım boyunca dünyada çox şey görmüşəm və bir şey yaxşı anlamışam ki, Avropa türkləri hələ də yaxşı tanımır. Türkü güc baxımından tanımaq başqa, onun iç dünyasını tanımaq başqa. Ona görə də Altaydan çıxan nə qədər nağıllar, əfsanələr varsa, bu tamaşada yer alıb. Səhnə əsərində hadisələr Qarabağda baş verdiyi üçün əsərin qəhrəmanı mənəvi dünyası zəngin olan bir əsgərdir. Qarabağ elə bir mistik yerdir ki, burada Tengri yerlə birləşir və insan özünü tapır. Mən əminəm ki, Turanın yaranması Türk dünyasının birliği müqəddəs Qarabağ torpaqlarından başlayır. Dünyada çox müqəddəs yerlər var, amma Qarabağ gələcəyin müqəddəs yeridir. Mən sadə manasçıyam və Qarabağ Azərbaycandır adlı mono tamaşamı artıq Avropanın bir çox yerlərində göstərmişəm. Prostorak Evropi pod nazvaniyam Qarabağ Azərbaycan. Avropalı bir sənətçinin Azərbaycanla bağlı, doğma Qarabağla bağlı hazırladığı sənət əsərini izləməyin maraqlı olduğunu deyən əməkdar artist, rejissor Sərvər Əliyev vətən müharibəsindən sonra dünyada Azərbaycana və türk dünyasına qarşı münasibətin dəyişdiyini vurğuluyor. Türk dünyası sanki artıq diqqət mərkəzindədir. Bunun üçün də Marius'un Azərbaycanımızı, türk dünyasını və ona olan münasibəti mənim üçün maraqlıdır. Əlbəttə, hansısa bir Avropa ölkəsində olan bir sənətçinin Azərbaycanımız haqqında, Qarabağımız haqqında bir tamaşa, bir müzikil, bir sənət əsəri yaradırsa, əlbəttə, bu başucalığıdır. Və çox mənim üçün maraqlıdır bu əsəri hansı formada hazırlayıb, necə hazırlayıb. Gəlmək istəyir Azərbaycana, ayın 4-dən 12-sinə qədər Azərbaycanda olacaq. Çox maraqlıdır, əgər baş tutarsa onun tamaşası hansısa bir teatrın binasında çox məmnuniyyətlə onu izləmək istəyərdim. Xatırladaq ki, Litvalı rejissorun noyabrın 4-dündə Azərbaycana səfəri gözlənilir. Azərbaycana səfəri çərçivəsində Marius hazırladığı tamaşanı Şuşada göstərmək arzusundadır. Xanım Xatun Çingiz Qədimli Qafqaz TV üçün.